Vətən uğrunda şəhid olan balamın qanını həqiqi mənədə vətənə halal edirəm. Mənim oğlum həqiqətən də vətənini ürəkdən sevirdi. Evladım körpə idi də, körpə nədər şirin olur. Evin körpəsi çox şirin olur. Döyüşlərdə bərkiyəcək son sözünü. Qubatlı, Zəngilan hamısında oldu. Qubatlıda oktyabrın 28-də yaxşı danışdı məndən, xeylaq danışdı. Axırıncı səfər ayın 3-də axşam tərəfi idi. Tənəm tələsik dedi, nəzariyyatqa yoxdur, nə də ki, set yoxdur. Salam, sağ ol, mən 10 gündən sonra zəng edəcəm. Gözlədim, zəng çıxmadı. Haradasa da 7-8 idi, burada bələdiyyəmizin yoldaşı gəldi, dedi ki, güya rayonda deyiblər yoldaşıma, tarix 4-dünə şəhid olub. Biz inanmadıq, dedik ki, indi çıxar, gərgin yaralanıb, qospitaldadır, bütün hər yeri axtardıq. Sonradan bildik ki, orada neytralda qalıb. Mənim oğlum həqiqətən də vətənini ürəkdən sevirdi. Vətən yolunda özünü qurban verdi. Evladım körpə idi də, körpə nədər şirin olur. Evin körpəsi çox şirin olur. Çox şirin olur körpə. Xalqına, qohumuna, hamıya, yaxına, uzağa necə istiqanlı idisə də, vətənə də elə istiqanlı idi. Mən vətən uğrunda şəhid olan balamın qanını həqiqi mənada vətənə halal edirəm. Allah ona rəhmət eləsin, yerdə qalanları sağ eləsin, vətən yolunda gedib. Danışanda elə evdəkilər də deyirdi ki, amma nə tər dolansız, nə tər şeylisiz. Hətta bu gəncəyə güllə zat düşəndə xalam oğulcu şəhərdə yaşayırdı. Deyirdi ki, sancanı onlara şeydi, güllə zat düşmüş ki, Rüstəm qaynəmcəldə şəhərdə yaşayırdı. Deyirdi ki, şancı da onları gətirir və birdən oradan bomba zat düşüb eləyər, qorxub eləyərlər, gət bura. Hətta özü bilsən nə tər, özü orada odun alayının içindəydi. Ürək bizim yanımızda idi, bizi düşünürdü. Həm çox mədə olanı, çox, yəni qardaşlığa layiq qardaş idi. Cəmi 25 yaş yaşadı. O 25 yaşda özünə çox hörmət qazandı. Allah bütün şəhidlərimizə rəhmət eləsin, içində də mənim qardaşıma. Sonuncu zəngi 28 oktyabrda oldu. Mən onunla çox danışdım. Demək olar ki, bilmirdim ki, onda axırıncı zəngimizdir bizim. Noyabrın 3-ü valideynlərimlə əlaqə saxlayıb, bir dəqiqə sonuncu danışıbdır. Belə bir izah edib ki, tələsirəm mama, tələsirəm. 10 gündən sonra zəng eləyəcəm, narahat olmayın. Deməli, bu bunun sonuncu zəngi olubdur. 4-ü döyüşdə olublar. Laçın uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub qardaşım.